Əziz izləyicilər, baxmayaraq ki, kompüterlə nə qədər cəhd eləsəm də səsim zəif eşidirdi və ümumiyyətlə eşidilmirdi, problemlər var idi. İndi isə xahiş edirəm, əgər səsim yaxşı eşidirsə, biz canlı yayıma davam edə bilərik. Əgər səsim eşidilirsə, xahiş edirəm, qeyd eləyin, yaxşı eşidilirsə biz canlı yayıma başlaya bilərik. Çünki bayaqları mən dəfələrlə cəhd elədim, ancaq səsim yaxşı gəlmirdi. Xahiş edirəm izləyənlərdən komment yazsınlar, rəy yazsınlar. Əgər səsim yaxşı eşidilirsə, xahiş edirəm eşidilirsə qeyd eləyin orada. Fisio, əla. Əziz Sabirabadlılar, əziz seçicilər, keçənləri elə bu vaxtlar təşviqat vaxtları idi və təşviqat zamanı da mənim ən böyük sloganlarımdan biri oydu ki, fəal deputat olacağım və fəaliyyətimlə, ümumiyyətlə, şəffaflığımla digər həmkarlarıma nümunə olmağa çalışacağım. Artıq bir neçə gün öncə bundan əvvəl mən fəaliyyətimlə bağlı geniş hesabatı Facebookda paylaşdım. Və orada eyni zamanda sizi narahat edən sualları yazmağınızı xahiş elədim. Və mən bu günləri hesabatımla bağlı çox geniş danışmaq istəmirəm, çünki mən onu artıq paylaşmışam. Ancaq həm sizi narahat edən məsələlər, həm də mənim bir neçə məsələ var, onu qeyd etmək istəyirəm, istəyirəm sizinlə bölüşək. Birincisi, rayonla bağlı bir neçə məsələləri qeyd etmək istəyirəm. Bildiyiniz kimi, bu illəri həm karantin qaydaları, həm hərbi vəziyyətlə bağlı vətəndaşlarla, seçicilərlə mütəmadi, daimi görüşləri keçirmək olmadı. Amma bununla yanaşı iki görüş keçirdi fiziki formatda və ümumilikdə 85 seçici ilə görüşümüz oldu. Amma bu o demək deyil ki, sadəcə bizim görüşlərimiz fiziki formatda mənə müraciətlər də olurdu, çoxlu müraciətlər oldu. Ümumiyyətlə, bir il ərzində 561 müraciət daxil oldu. Və həmin müraciətlərdən də 207-si baxılmaz üçün adiyyəti qurumlara göndərilib və dövlət qurumlarından isə 120 vətəndaşın müraciətinə rəsmi cavab verilibdir. Daha sonra rayonda vacib problemlərdən biri də 5 mərtəbəli binaların kanalizasiya problemi idi. Bildiyiniz kimi, həmin binaların zirzəmisindən üfunət hissi gəlirdi. Və orada müəyyən problemlər var idi. Bununla bağlı mən Azərsunun sədri Qorxmaz Hüseynovla əlaqə saxladım və qısa bir zaman ərzində həmin 5 mərtəbəli binaların, konkret deyə bilərəm, Sabirabad şəhərində Heydər Əliyev prospektində yerləşən 2B, 2G, 23B, 62 və 118 nömrəli binalar, o cümlədən İskəndərov küçəsində yerləşən 3 və 5 nömrəli binaların kanalizasiya boruları tam yeniləndi. Düzdür, bu bizim hər hansı bir resursumuz yoxdur, ancaq millət vəkili olaraq biz bu məsələləri dövlət qurumları, aidiyyatı strukturlar qarşısında qaldırırıq. Daha sonra Sabirabad Mərkəzi Stadionun təmiri, mən Sabirabadda olanda təşviqatın görüşlərdən biri də elə Mərkəzi Stadionda həyata keçirildi və mən orada olanda gördüm ki, stadionun həyətində orada qoyunlar ot otduyur. Eyni zamanda zaboru yoxdur, bəzi hallarda qapısı yoxdur, darvazası yoxdur. İçində olan iki inzibati binanın heç biri faydalı, yararlı deyildi ümumiyyətlə idman oyunlarının keçirilməsi üçün. Və həmin bina, həmin ümumiyyətlə stadion həmkarlar ittifaqının balansındaydı. Və bununla bağlı olaraq mən həmkarım Səttar Mehbalıyevla görüş keçirdim və ümumiyyətlə qısa zaman ərzində həmin stadionda olan iki inzibati binadan biri tam təmir olundu. Eyni zamanda ətrafda olan zaborlar və digər məsələlər tam təmir edildi və həmin stadionun da ot örtüyü tam yeniləndi. Yəni, inşallah karantin qaydaları bitdikdən sonra və ümumiyyətlə müəyyən oyun yarışlarının keçirilməsi təmin edildikdən sonra, yəni hansı ki, icazə veriləcək rəsmi formada, ondan sonra artıq biz orada tam istifadəyə yararlı olacaq. Daha sonra, deməli, Bulaqlı kəndinə yeni asfalt örtüyü çəkildi. Şəhid Elsən Qasımovun adına olan küçəyə asfalt çəkildi, Səfərəliyev küçəsində yeni asfalt örtüyü çəkildi. Bununla yanaşı qeyd eləməliyəm ki, Sabirabadda hansı küçələrdə, hansı problemlər varsa yol örtüyünlə bağlı. Onlarla bağlı mənim məlumatım var. Mən yəni ki, o yollarla bağlı bütün hamısını məlumatlayam.
Lakin bir məsələ nəzərə almaq lazımdır ki, onların hamısını eyni zamanda təmir eləmək olmur və bəzi hallarda heç həmin yollar Azərbaycan avtomobil dəmir yolunun balansında deyil, bəzi hallarda icra hakimiyyətinin məsuliyyətindədir, eyni zamanda bəzi hallarda icra hakimiyyətində də həmin yollarla bağlı öncədən planda olmalıdır. Ona görə təmirsiz yollardan xəbərim var, amma eyni zamanda nəzərə alın ki, yəni bu eyni anda bütün yolların təmir edə mümkünsüz deyil. Təmiri yollar da çoxdur, təmiri olmayan yollar da var. Daha sonra Kovlar kəndində uşaq bağçasının tikilməsindən bağlı mən deməli Azərbaycan Respublikasının baş nazirinə sorğu göndərdim və eyni bilirsiniz orada Kovlarda baxmayaraq bir neçə inzibati binalar var. Yararsızdır, ancaq onları kiçik kosmetik təmir etməklə tam yenidən həmin binanı bağça kimi istifadə etmək mümkündür. Bununla bağlı baş nazir deputat sorğusu göndərmişəm. Məmişlər kəndində emanat aparatı qurulaşdırılıb. Sabirabad şəhəri Ümid Marketdə Kapital Bankın bankomatı yerləşdirilibdir. Daha sonra kəndlərə səfər eləmişəm. Misal üçün Kürkəndi kəndinə, Suqovşan kəndinə, Bulaqlı kəndinə, eyni zamanda Yastıqobu kəndinə individual olaraq hər bir kəndə getmişəm. Həmin kənd sakinlərini hansı problemlər narahat edirsə, onları diqqətlə qeyd eləmişəm və aidiyyəti qurumlara sorğular göndərmişəm, müraciətlər göndərmişəm. Gənclər də iş sahəsində. Bildiyiniz kimi bu illəri Sabirabaddan 11 nəfər 11-ci sinifdə oxuyan şagird seçmişik. Həmin şagirdlərin deməli universitetə hazırlığı artıq Kainat kursları tərəfindən, eyni zamanda Kapital Bank və Aqrar İnnovasiyalar Şirkət tərəfindən dəstəklənir və onlar artıq bir il müddətində tam pulsuz olaraq ali təhsil müəssisələrini hazırlaşdırırlar. Onu da qeyd edim ki, 2018-ci il göstəricilərində ən aşağı təhsil səviyyəsi, ümumiyyətlə ali təhsil müəssisələrinə qəbul faizi Sabirabaddaydı. Ona görə düzdür, təhsilin inkişafınla bağlı müxtəlif tədbirlər, layihələr, ümumiyyətlə tədbirlər görülməlidir. Amma bununla yanaşı, həmin tədbirlər Təhsil Naziri tərəfindən, Regional Təhsil İdarəsi tərəfindən görülür. Amma Milli Məclisin deputatı olaraq da mən də çox xırda olsa da bir töhfəmi vermək üçün bu prosesə, yəni bu təşəbbüsü elədik və əlbəttə bu təşəbbüsü Təhsil Naziri ilə də eyni zamanda aidiyyəti qurumlarla da razılaşdırdıq ki, yəni hansı formada təsir ola bilər. Daha sonra 600 baldan yuxarı yığan gənclərlə görüş keçirdi. Sabirabad gənclərinin inkişaf və kariyeri mərkəzi ilə tanışdığımız oldu. Deməli, orada bilirsiniz, gənclər üçün pulsuz təlimlər keçirilir müxtəlif sahələr üzrə və həmin təlimlərin keçirilməsində elə gənclərin özləri iştirak edir. Ona görə hesab edirəm ki, həmin kariyeri inkişaf mərkəzinin fəaliyyətinə daha geniş dəstək vermək lazımdır. Daha sonra həm Sabirabad gəncləri ilə təhsil səviyyəsini müzakirə eləmişik bir görüşümüz olub və hesab edirik ki, Sabirabad rayonunda təhsil menecerləri ilə birgə 82-ci məktəbdə valideynlər, xüsusilə qız şagirdlərin valideynlər görüşlərin keçirilməsi zəruridir və onlara təhsilin insanın həyatının gələcək inkişafında və ümumiyyətlə kariyerasında şəxsiyyətin inkişafına faydaları ilə bağlı təlimlər verir. Dövlət qulluğuna hazırlığın təşkil edilməsi ilə bağlı müzakirələr. Bununla bağlı artıq biz deməli ilkin görüş keçirmişik. Mart ayından başlayaraq dövlət qulluğuna qəbul imtahanına hazırlaşmaq istəyənlər, Sabirabad rayonundan olanlar, gənclər. Biz artıq gənclər fondu ilə bir yerdə yeni bir layihəyə başlamaq istəyirik və həmin layihə çərçivəsində Sabirabaddan olan gənclər hansı ki dövlət qulluğuna qəbul olmaq istəyirlərsə, onlara qəbulunu deməli, rahat olsun deyə, daha yaxşı hazırlaşa bilsinlər deyə biz onlara, yəni ki, həmin kursları pulsuz formada təşkil edəcəyik. Və ümumiyyətlə, fəaliyyətimlə bağlı mən geniş məlumat qoymuşam, geniş məlumat paylaşılıbdır. Ancaq istəyirəm ki, bu canlı yayından istifadə edərək və eyni zamanda interaktiv olsun deyə birbaşa olaraq sizin suallarınızı, cavablar verim. Birinci qeydim ki, mənə ən çox daxil olan müraciətlər işlə bağlıdır. Daha doğrusu, işsizliklə bağlıdır. İş imkanlarının olmamağından bağlıdır. Millət vəkili kimi mənə müraciət daxil olduğu halda mən həmin müraciətləri göndərirəm Əmək Əhali Sosial Müdafiə Nazirinə. Sosial Müdafiə Naziri də həmin müraciətləri göndərir Dost MMC-yə. Bilirsiniz, rayonda Dost MMC-də 600-700 ştat var və həmin ştatlar artıq bir çoxu, yəni artıq bitibdir, o vakansiyalar yoxdur. Yəni çalışan insanlar var hazırda cari olaraq. Və digər iş imkanları olur. Və biz, yəni,
Hər hansı bir mənim özümün iş təmin etmək imkanım olarsa, əlbəttə mən bunu edə bilərəm və ya hər hansı bir qurumda olarsa. Ancaq çox təəssüf ki, yəni belə bir imkanlar yoxdur və iş imkanları yalnız dövlət məşğulluq xidməti çərçivəsində, yalnız Əmək Əhalinin Sosial Müdafiəsi Naziri çərçivəsində nə etmək mümkündürsə mən edirəm. Mən onu rəsmi deputat blankımda göndərirəm və blankda göndərdikdən sonra isə özür istəyirəm, deyir, yenə səs deyirlər, səssiz gəlmir. Göndərirəm və nə iş imkan mümkündürsə təmin olunur. Ancaq bəzi hallarda əlbəttə həmin iş imkanları olmur və olmayanı da bəzi seçicilərimiz narazı qalır. Amma yenə də biz maksimum çalışırıq ki, bu işlərə dəstəyimizi, tövbəmizi verək. Suallardan başlayaq. Mirsəlim Təhməzov, tələbələrin təhsil haqqı barədə sizinlə danışmaq istəyirəm. Mən ictimai fəal tələbəyəm Mirsəlim Təhməzov. Bildiyiniz kimi, bu barədə mən təhsil naziri Emin Əmrullayevlə da görüşəndə danışmışdıq, müzakirə aparmışdıq. Onun argumenti oydu ki, o baxımdan idi ki, əgər təhsilə qoyulan investisiya, misal üçün, hüquq fakültəsində təhsil almaq istəyən gənc, misal üçün, 3.000, 4.000 təhsil haqqı verir, 4 ilə eləyir 15.000, 20.000 və ondan sonra həmin təhsil haqqını isə, misal üçün, tələbə işləyərsə, 1-2 ilə onu geri qaytara bilir. O, bunu iqtisadi cəhətdən əsaslandırır ki, dünya rəqabətdə, ümumiyyətlə, beynəlxalq rəqabətdə təhsil haqları çox baha olur. Ancaq bilirsiniz ki, Azərbaycanda sosial dövlətin Azərbaycan modeli var və ümumiyyətlə, təhsil almaq istəyən, keyfiyyətli təhsil almaq istəyən insanlar üçün, gənclər üçün bütün imkanlar tam təmin olunmalıdır. Çünki bu, Azərbaycan Respublikasının prezidenti, yəni Azərbaycan Partiyasının sədri, cənab prezidentin siyasətinin əsas məqsədlərindən biri də odur, bizim vətəndaşların rifahıdır və xüsusilə də gənclər ki, onlar tam keyfiyyətli təhsildən təmin olunmalıdır və əlbəttə bu keyfiyyətli təhsil hansı formatda təmin olunmalı, təhsil haqqının aşağı salınması ilə və ya artırılması ilə və ya müəllimlərin əmək haqqının artırılması ilə, çünki həmin təhsil haqqında müəllimlərin əmək haqqı verilir. Yəni, bütün bunlar gərək həm iqtisadi cəhətdən, həm digər bütün sosial tələblər də nəzərə alınmaqla keyfiyyətli təhsilin təmin edilməsinlə bağlı müvafiq tədbirlər görülməlidir və mən hesab edirəm ki, təhsil naziri bu sahədə uğurlar əldə eləyə biləcək. İndi baxmayaraq ki, indi hələ yenidir, amma hesab edirəm ki, uğurlu fəaliyyəti olacaq və bütün tələbələrin də, gənclərin də ürəyincə olacaq. Daha sonra suallar. Elsəvər Sultanov, salam müəllim, necəsiniz? Sizə bir dəfə iş barədə xahiş etmişdim. Sadəcə Savirovat dost MMC dəvət etdi. Sadəcə bir aylıq əmək müqaviləsi bağlayırdı və o da ki, küçə meydanın təmizlənməsi ilə bağlıdır. Mən də imtina etdim. Bəli, Elsəvər müəllim, mən də elə bunu nəzərə tuturam. Yəni, mənim deputat olaraq hər hansı bir iş vakansiya ştatım yoxdur və mənim deputat olaraq hər hansı bir məmurdan və ya strukturun rəhbərindən iş tələb etmə bir, yəni imkanı da yoxdur. Eyni zamanda bilirsiniz, rayonda olan bəzi işlər, vəzifələr dövlət qulluğuna qəbulandı. Yəni dövlət qulluğu imtahanından keçmək lazımdır, sertifikatı almaq lazımdır, müsahibədə iştirak etmək lazımdır. Yəni mənə gələn müraciətlər də daxil olan kimi mən dərhal göndərirəm və onlar da həmin bu dost MMD tərəfindən təklif olunan işlər də sırf ictimai xarakter daşıyır. Yəni sırf müəyyən müddət üçün dəstək olma xarakteri daşıyır. Ona görə bəli, haqlısınız. Mən ən azından sevinirəm ki, dost MMC sizi dəvət edib və ən azından çox sevinirəm ki, dost MMC sizə iş təklif edibdir. Hafiz Cəfərli, cənab millət vəkili, siz dekabrın 15-i e-mail vasitəsilə məktub göndərmişdim, amma cavab ala bilmədim. Məsələ çətin deyil. Bax, mən elə stolumun üstündə də sizə göstərim. Bax, misal üçün, mənə sizin müraciətlər daxil olur. Misal üçün, bu formada e-maillə də olur və ya ümumiyyətlə belə rəsmi formada daxil olur, yəni yazılı formada daxil olundan sonra biz həmin müraciətə baxırıq. Misal üçün, həmin müraciəti alıb, misal üçün, deputat flankında bunu çap edirəm. Öz imzamla mən adiyyatı bunu quruma göndəririk. Və bu qurum isə artıq onu qanunvericilik müəyyən edilmiş çərçivədə sizə məlumat verməlidir və eyni zamanda bütün məktubları da mən nəticəsi barədə həm sizə müraciət müəllifinə, həm də milli məclisə məlumat verməyini həmin qurumdan xahiş edirəm. Ona görə ola bilər biraz vaxt aparsın, amma əmin olun ki, mütləq sizə cavab verəcək.
Daha sonra Telman Əzimzadə, bir xahişim var. İnşallah Şəhid küçəsi bərbad gündədir. Uşaqlar məktəbə gedib gələ bilmir. Elinor Nadirov küçəsi. Artıq Elinor Nadirov küçəsində bağlı məndə məlumat var. Yəni uzun müddətdir var və son zamanlarda mənə inboxuma müraciətlər daxil olur. Hər hansı bir yəni ki, müraciət olanda mən onu artıq qeyd edirəm özümdə və bu barədə rayon icra hakimiyyətinə, rayonun aidiyyatı icra hakimiyyətinin strukturlarına, eyni zamanda Azərbaycan Avtoyol şirkətinə məlumat verirəm. Düzdür, bilirsiniz, Azərbaycan Avtoyol şirkəti yalnız deməli şəhərlər arası traslara cavab etdi. Amma rayon daxili yolların təmirini isə yerli icra hakimiyyəti edir. Və yerli icra hakimiyyətləri də bunu öncədən planlı formada edirlər. Misal üçün, orada təmirsiz olan küçələr çoxdur. Və onları da planlı formada, mən bildiyim qədər keçən il bir sıra küçələr təmir olundu. Bu il artıq planda tutulub başqa küçələr, növbəti ilə digər küçələr. Və inşallah Elinor Nadirov küçəsi tez bir zamanda təmir olunar və mən özüm də bununla bağlı icra başçısından bir daha əlaqə saxlayacağım. Zahir Məmmətli. İmişli seçiləri və Sabirabad seçiləri hər iki rayonun əhalisi deputatları ilə fəxr etməlidir. Çox sağ olun. Sözüm sualdır. Kamal müəllim, xahiş edirik Pərviz Səmədov. Sabirabad rayonu Minbaşı Sovetliyinin bələdiyyəsi Qocayev Urufla bizim örüş torpaqlarımızı satıb, bir sot belə örüş torpaqlarımız qalmayıb. Bizə kömək etməyinizi xahiş edirəm. Pərviz müəllim, xahiş edirəm bu barədə. Ya mənə, ya da aidiyyatı hüquq mühafizə orqanlarına, eyni zamanda Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinə məlumat göndərən rəsmi formada və həmin məlumatı isə yəni onunla bağlı müvafiq araşdırma aparırlar və nəticəsində bağlı sizə məlumat verirlər. Rəvan müəllim, mən də Sabirabaddanam. Dediyiniz təlimlərə qoşula bilərəm, məntiq dərsləri verə bilərəm. Layihə dəvət etsəniz, canla başla, əlaqə növrəm. Çox sağ olun, Rəvan müəllim. Bilirsiniz, Sabirabadda həm təhsilin inkişafı, həm də dövlət qulluğunun həvəsləndirilməsi lazımdır. Çünki 2 həftə bundan öncə mən rayonda olanda mənə məlumat verdilər ki, bəs rayonda 2 dənə mühasib ştatı var, vakansiya var. Amma Sabirabadda 2 nəfər mühasib tapa bilmirlər. Bəzi ixtisaslar var ki, ona hesab edirəm ki, peşə yönümlü ixtisaslardır, ona xüsusi təlimlər keçirilməlidir və onlar müvafiq sertifikatlaşmalıdır, sertifikatlaşmadan keçməlidir və müvafiq bacarıqlar olmalıdır. Amma eyni zamanda dövlət qulluğundan da bağlı, gərək biz bəzi insanlar var ki, onlar düşünürlər ki, dövlət qulluğuna hazırlaşmaq çətindir və ya hansısa bir problemlər var. Ancaq mən hesab edirəm, elə sizin sayənizə də, misal üçün, siz məntiq dərslərini kömək edə bilərsiniz və varisdən xahiş edirəm, sizin nömrənizi də qeyd eləsin. Biz həmin o dərsləri keçəcəyik, siz də kömək edin ki, biz ən azından hər il 20 və ya 30 nəfər gəncin dövlət qulluğu hazırlaşmağına kömək göstərək. Sonra Emin Əli. Hörmətli Kamal müəllim, sualım təklif kimi də qeydə alına bilər. Regionlarda antikorrupsiya akademiyalarının təşkili, vaxtaşırı təlim və seminarların təşkil edilməsi, bu təklif fikrimi cənab prezidentin demək olar ki, bütün çıxışlarında vurgulandığı ictimai qınaq mövzusunu dəstək olur. Mən xatırlayıram, elə biz elə korrupsiya qarşı komissiyasında işləyəndə, komissiyada belə bir təşəbbüs var idi. Azərbaycan Antikorrupsiya Akademiyası AZAKA, onun çərçivəsində Bakı şəhərində dövlət qulluqçularına deməli antikorrupsiya və etik davranış qaydalarından bağlı təlimlər keçirilirdi. Rayonlarda da keçirilməsi yaxşı olardı, ancaq bununla bağlı müvafiq təşkilatlanma işləri həyata keçirilməlidir. Çox yaxşı olar. Amma hesab edirəm ki, bu təlimləri biz bəlkə də rayonlarda, regionlarda olan asan xidmətlər vasitəsilə həyata keçirə bilərik. Leyla Məmmədova, Kamal müəllim, xahiş edirəm, 60 yaşında bir xanım var, övladı, evi, adına, torpaq heç nə yoxdur. Ona yardım etsin, icra, pensiya, yenəsə yardım olunsun. Çox xahiş edirəm, xəstə qadın da himayədə yaşır. Bilirsiniz, bəzən digər problemdən ibarətdir ki, bəzi sosial yardıma ehtiyacı olan insanların, onların sosial təminat hüquqları var. Sadəcə ora müvafiq dəstək olmaq lazımdır. Onlara həm hüquqi baxımdan və ya ümumiyyətlə sosial müavinətlərin alınmasına baxımdan həm maarifləndirməyə ehtiyac var, həm də onların o sənədləri hazırlanmasında dəstəyə ehtiyac var. Ona görə mən qeyd edirəm, Leyla xanım, sizin qeydinizi. Adınızı qeyd elədim, sonra rəydən baxacağım mən. Biz böyük məmnuniyyətdən kömək eləyərik.
Hafiz Cəfəri, mənim müraciətim coğrafi adlarla əsasən kəndimizin adı ilə bağlıdır. Bildiyiniz kimi Qalağayan kəndi kənddir. Muğan mahallı mərkəzi Cavad xanlığının ikinci qala şəhərinin adı olmuşdur. Mən xatırladım sizin müraciətinizi. Deməli Qalağayan adının deməli rəsmiləşdirilməsi ilə bağlıdır. Yəni Qalağayan kimi yazırlar. Bununla bağlı artıq o sizin müraciətini mən toponomiya komissiyasına ünvanlamışam. Artıq orada baxırlar və nəticəsi ilə bağlı yəqin elə sizə məlumat verəcəklər. Rüfət Mehdiyev, salam Kamal müəllim, Sabirabad Şirvan yolu kür qırağı bərbad gündədir. Bəli, bilirəm, mən özüm də yoldan getmişəm, o yolun bərbad vəziyyətində olduğunu bilirəm və bu barədə də Ayeti qurma da məlumat vermişəm. Və eyni zamanda onu da qeyd edeyim ki, bəzən məndə məsəl üçün yol xəritəsi var. Həmin yol xəritəsində hansı kəndlərdə, mənim dairəmdə olan hansı kəndlərdə, ümumiyyətlə hansı yollar, hansı deməli, kommunal problemlər var, hamısını qeyd edirəm. Və yəni, yaxın günlərdə, növbəti həftə ya bu həftə ərzində o problemləri ümumiləşdirib, həm istəyirəm bunu bu barədə Nazirlər Kabinetinə, eyni zamanda Prezident Administrasiyasına və Milli Məclisə məlumat göndərim. Çünki bildiyiniz kimi elə Prezident Administrasiyasında da yerli icra hökumət orqanlarının iş şöbəsi var. Eyni zamanda müəyyən kommunal və digər deməli, binalar, təmir məsələlərindən bağlı Nazirlər Kabinetində müvafiq şöbələr var. Həmin məsələlərin həllinə köməkçi ola bilərlər. Salih Hüseynov. Salih müəllimdən biz uzun müddətli görüşmək istəyirdik. Mən Salih müəllimi təşviqat zamanı eşitmişdim, amma çox təəssüf ki, bir-birimizdən əlaqə yarada bilmədi. Mən keçən həftə Salih müəllimdən əlaqə yaratdım. O şairdir. Biz əlaqə saxladıq. İnşallah bu həftə ərzində rayona gələndə biz Salih müəllimdən görüşəcəyik. Çox sağ olun Salih müəllim. Rəyiniz üçün eyni zamanda Salih müəllim qeyd edir ki, uşaq pulu haqqında məsələyə baxılsın. Bax, bu əsas məsələdir. Bəli, razıyam sizinlə. Bununla bağlı artıq parlamentdə də müvafiq müzakirələr olub. Parlamentdə bununla bağlı mənim həmkarlarım da bununla bağlı fikirlər bildirilib. Amma bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində öz mövqeyi var. Ona görə hesab edirəm ki, bununla bağlı yaxşı olardı ki, elə sosial müdafiə Nazirliyi yeni bir açıqlama versin və bu məsələnin yəni mövcud vəziyyəti ilə bağlı. Maral Qocaman. Hörmətli millət vəkili, 20 yanvar şəhid ailələrin səsini heç kim eşitmir. Kollektiv yazdığımız məktublara cavab verilmir. 20 yanvar şəhidlərin 31-dən artıq ad verilmir. Ulu öndər tərəfindən verilən fəxri adın əsasnaməsində dəyişiklər edirlər. Amma nə adı var, nə vəsiqə, nə də ona uyğun döş nişanı. 20 yanvar kimlər tərəfindən silinmək təhlükəsindədir? Uçqun təhlükəsi yerdə Zəfər kompleksi ucaltmaq istəyirlər. Orada Heydər Əliyev tərəfindən abidə qoyulub neçə illərdir? Maral xanım, xahiş eləm, həmin müraciətinizin bir nüsxəsini də mənə də göndərin. Mən bu müraciəti mütləq ayəti qurumlara göndərəcəm. Salam Kamal müəllim, imkan olsa Ordubadi küçəsinə də ya özünüz gəlin, ya inandığınız bir şəxsi göndərin. Burada küçələr çox bəzbat gündədir. Ayəti qurumlar bunu görməzdən gələrlər. Siz bizim seçilmiş nümayəndəmiz olduğunuzu sizə müraciət edirik. Aslan müəllim, çox sağ olun. Mən mütləq gələcəm həmin küçəyə, baxacam küçənin vəziyyətinə tanış olacağam. Və eyni zamanda elə Sabirabad şəhərinin icra nümayəndəsinə dəvət eləyəcəm. Qoy o da baxsın. Ümumiyyətlə, gərək biz bəzən hesab edirəm ki, gərək vətəndaşların müəyyən məsələlərdə məlumatlığının təmin edilməsi çox vacib məsələdir. Çünki, misal üçün, biz bunu bir çox məsələlərdə görürük. Əgər vətəndaş bilsə ki, misal üçün, icra hakimiyyəti tərəfindən, misal üçün, 2021-də, 22-də, 23-də, 24-də, 25-də hansı yol təmir olunacaqsa, hansı işlər görüləcəksə və hətta bilsə ki, onun yolu 2024-də təmir olunacaq, o yenə də onu anlayışla yanaşır. Ona görə hesab edirəm ki, gərək deməli, yerli icra hakimiyyəti orqanları yaranında bu, bəzi hallarda ictimai şuralar yaradılır, bəzi hallarda ümumiyyətlə yaradılmır. Amma yaradılanı da gərək o belə peşəkar fəaliyyəti, ictimai nüfuzu olan insanlar seçilsin. Və onlar da bu məlumatı vətəndaşlara çatsın və lazım olan da dövlət qurumunun fəaliyyətini elə həmin o ictimai şuranın üzvləri müdafiə eləsin.
Amma eyni zamanda da gərək həmin yerli icra hakimiyyəti, ümumiyyətlə qurumlar da fəaliyyəti barədə məlumatı, hesabatı, eyni zamanda görülücü tədbirlər barədə məlumatı internet səhifəsində açıqlasa, vətəndaş bilsə ki, misal üçün, bax, Aslan İslamov bilsə ki, Ordubadi küçəsinə 2022-ci ildə təmir olunacaq və 2021-də yazılan küçələr təmir olunur artıq və o artıq onun heç bir narahatçılığı olmayacaq. Ona görə bəzən hesab edirəm ki, əsas məsələ miskommunikasiya ilə bağlıdır. Telman Əzimzadə, çox xahiş edirəm, qaz smartla bağlı qaz dairəsinə ərizə yazmışdım, bir xeyri olmadı. Yaxşı, Telman müəllim, xahiş edirəm varisdən ki, Telman ilə əlaqə saxlayın, qaz dairəsindən dəqiqləşdirmək lazımdır ki, bəs nə üçün sizin, yəni mən bildiyim qədər asan xidmət vasitəsilə tez bir zamanda onu təmin etməlidirlər. Orada artıq Azərqazın nümayəndələri işləyir. Yeni kənddə internet bankomat. Bilirsiniz, internetlə bağlı bir məsələni qeyd eləmək istəyirəm. Elə bu barədə keçmiş Rabitə Nəqliyyat Naziri Ramin Quzadənlə görüşəndə o mənə bildirdi ki, misal üçün, hər hansı bir rayonda, ümumiyyətlə hər hansı bir yerdə internetin evə çəkilmə xidməti misal üçün 10 manatdır. Ancaq bunun maya dəyəri 12 manatdır. Və bunu isə artırılmalı tarif şurası vasitəsilə. Və hazırda həmin bu artımı eləməyiblər, amma istənilən halda bu qurumlar da və eyni zamanda internetin çəkilməsi də hər bir evə ziyanla başa gəlir. Və onlar da müəyyən datasiyayla, müəyyən vəsaitlə bunu təmin etməyə çalışırlar. Ona görə siz gərək bunu tam dəqiqləşdirmək lazımdır. Və digər tərəfində mən soruşdum ondan, misal üçün, mənim dairəmdə olan hadisə 9 kənddə nə internet xətti var idi, nə telefon xətti var idi, heç telefon tutmurdu bəzi hallarda. Bəzi hallarda heç telefon xətti, internet yəni telefon xətti yox idi. Ona görə o mənə bildirdi ki, bəs müəyyən inkişaf üçün vəsait olmalıdır, vəsait onlar təmin edə bilirlər, əksin onların nə vəsaiti varsa, həmin vəsaitdə məhz yeni rayonlarda və ya kəndlərə çəkilən internetə görə xərcləyirlər. Ona görə bu məsələyə konseptual yanaşım olmalıdır. Digər tərəfdən isə bu yaxınlarda məlumat aldım ki, artıq rayonlara fiber optik internet xətləri çəkilir, yəni demək olar eyni qiymətə. Və o məsələlə artıq mən maraqlanıram müvafiq şirkətlərdən, misal üçün, internet xətti çəkilmədən, fiber optik internetlə, misal üçün, rayonlarda bu interneti hansı xidmət haqqısı nə qədərə çəkmək və onun maliyyəsi nə qədərdir. Və ola bilər ki, həmin metoddan istifadə etmək olar. Mən indi özüm bir neçə şirkətlə danışıram, maraqlanıram. Əgər faydalı bir təklif olarsa, mən bu arada öz səhifəmdə də paylaşacağım və mənə bu bandan bağlı müraciət edən hər bir vətəndaşa seçimədə məlumat verəcəm. Mir Nizami Ağayev, Kamal müəllim, şəhərdə şəhidlərin adına bir sıra küçələrin adlandırılması yaxşı olardı. Çox yaxşı təklifdir, razıyam. Mən hesab edirəm ki, bununla bağlı artıq müvafiq qanunvericilik də var. Şəhid adlarının abidələşdirilməsi ilə bağlı Nazirlər Kabinetinin qərarı olmalıdır. Ona müvafiq olaraq artıq bu məsələlərdə öz həllini tapmalıdır. Aslan İslamov, varis müəllimə qəbul üçün müraciət etmişdi, amma ondan bir xəbər çıxmadı. Mənim nömrəm 070. Çox xahiş edirəm, vaxt sonunda mənə qəbul edin. Aslan müəllim, problem yoxdur. Biz son mən rayonda bu yenildən sonra 2 dəfə olmuşam şəhid ailələrlə bağlı. Görüşlərdə olmuşuq, 2 dəfə gəlmişəm və yəni yanvar ayında 2 dəfə olmuşam və 2 dəfə də yalnız tezindən axşama qədər bütün şəhid ailələrini ziyarət eləmişəm. Vətəndaş qəbulu keçirməmişik. Ona görə siz ondan cavab almamısınız. Biz planlaşdırırıq fevralın demək, ortası, yarısı bir 18-19-u. İndi bu həftə də ola bilər, amma bu həftə başqa bu, yəni qabaqsın artıq kəndləri müəyyən eləmişəm, onu görüşlər. Amma ola bilər, gələn həftə ərzində mən elan verəcəm. Mütləq bir həftə qabaqsından elan verirəm və elandan sonra da, yəni kim istəyirsə görüşdə iştirak eləməyə xahiş edirəm, varisə bildirin, yəni ki, ardıcılıq təmin eləyə. Həm karantin qaydaları nəzərə alıq, həm də ki, orada, misal üçün, 20-30 nəfərin gözləməyindənsə, misal üçün, bilir ki, 10-dan 11-ə qədər 5 nəfər ola bilər, 11-dən 12-ə qədər 4 nəfər ola bilər. O vaxt məhdudiyyətini nəzərə alaraq, ona görə sizi gözləməmək üçün sizə bu barədə geniş məlumat verəcəyik. Ceyhun Əskərov, salam Kamal müəllim, Milli Məclis niyə yanacağın suyun və ümumiyyətlə qiymətin artımı ilə bağlı heç olmasa müzakirələr aparmır? Halbuki bu kimi qərarlar əsasən Milli Məclisdə qərara alınmalıdır. Ceyhun müəllim, mən qeyd edeyim ki, ümumiyyətlə bu hər hansı bir deməli, sudur, işıqdır, qazdır, yanacağın qiymətin artırımla bağlı hər hansı bir məsələdir. Ümumiyyətlə parlamentdə müzakirələr olur. Həmişə müzakirə olur. Amma razıyam ki, bu qərarlar Tarif Şurası tərəfindən qəbul olunur. Və
Və hesab edirəm ki, gələcəkdə hansısa bu qərarların qəbul olunmasında ümumiyyətlə Milli Məclisin bilavasitə birbaşa iştirakı təmin edilməlidir. Çünki əsasında da bu büdcələ bağlı bir məsələdir. Ruhiyyə Şamilova, bir vətəndaş kimi sizdən iş barədə kömək istədim, heç əhəmiyyət də vermədiniz. Ruhiyyə xanım, xahiş edirəm, qeyd edin, nə vaxt göndərimiz müraciəti ola bilməz. Çünki gələn müraciətləri biz həm Facebooka, həm Instagrama mütəmadi izləyirik və dərhal onu biz deməli Milli Məclisin deməli göndəririk. Milli Məclisin o rəsmi e-mail adresi var və oradan bizə rəsmi formada qayıdandan sonra bütün müraciətlərə baxırıq. Amma yenə deyirəm, iş üçün mənim hər hansı bir iş imkanlarım yoxdur, xahiş edirəm. Onu yenə də bir daha xatırladım ki, mənim iş vermək, işlə təmin etmək səlahiyyətlərim yoxdur. Milli Məclisin deputatı kimi bizim əsas səlahiyyətimiz qanunvericilik yaradıcılığıdır. Biz burada parlamentdə, mən hesabatında qeyd eləmişik, qanunvericilik fəaliyyətinə məşğuluq. Misal üçün, müəyyən layihələrin hazırlanmasında, misal son demək bu günlərdə deməli satın almalarla bağlı qanunvericiliyin satın almalar haqqında qanunvericiliyin pozulmasıyla bağlı inzibati xətalar məcəlləsində həmin orada müəyyən dəyişikliklər layihəsi hazırlamışıq, artıq baxılır, müzakirə edilir. Ancaq işlə bağlı yenə deyirəm, mən işlə bağlı müraciətinizi qəbul edirəm və mən onu göndərirəm IT quruma. Başqa mən onu, yəni hər hansı bir formada hansısa bir vəzifəli şəxsin qərarına təsir eləmək və ya dövlət qulluğundan kənar ümumiyyətlə heç kimi işə qəbul etmək mümkün deyil. Yəni mənim belə bir səlahiyyətim də yoxdur, qanun da imkan vermir. Mən də sizin müraciətinizi mənim səlahiyyətimə uyğun olaraq mən bunu göndərirəm aidiyyət qurumlara və onlar da vakansiya olarsa, vakansiya uyğun isə dəvət edirlər və işi təmin edirlər. Əlbəttə, bəzi vakansiyaları vətəndaşlar qəbul edir, işləyir, bəzilərinin xoşuna gəlmir. Bundan onların öz şəxsi seçimləridir. Kamal müəllim, Sabirabad rayon Qaralı kəndində internet xətti olsaydı yaxşı olardı. Bəli, orada da internet xətti yoxdur. Bununla bağlı artıq bizim müzakirələrimiz oldu. Daha alternativ, digər alternativ versiyalar üzərində biz çalışırıq. Azad Azərbaycan, salam Kamal bəy, mənim işlə əlaqədar müraciətimi Pəhlivan müəllimlə xatırlatmağı sizdən xahiş edirəm. Bu, misal üçün, digər bir məsələ, deməli, məktəbdə işə qəbulla bağlı. Bununla bağlı, bilirsiniz, artıq təhsil nazirinin sistemi var, mərkəzləşmiş MIK sistemi var, müəllimlərin işə qəbul sistemi vahid mərkəzləşmiş sistemdir və bütün müəllimlər həmin müvafiq imtihanları keçərək işlə təmin olunurlar. Eyni zamanda digər vakansiyalar var, misal üçün, laborant, süpürgəçi, yəni məktəbdə olan digər vakansiyalar. Bunları isə mən bildiyim qədər artıq rayon təhsil idarələrinin rəisləri təmin edə bilirlər. Və müəyyən müraciət olur, mən rəsmi formada onu təhsil nazirinə göndərirəm. Və ya göndərirəm, elə Pəhlivan müəllim özündə şəxsən müraciət edirəm, xahiş edirəm və o məsələnin həllinə nail olmağa çalışırıq. Əli Hüseyn Əliyev, salam Kamal müəllim. Füzuli küçəsi Heydər Əliyev prospektinə birləşən hissəsi yol örtüyü pis gündədir. Prospektdə birləşən bütün yollar təmin olundu. Bəs Füzuli küçəsi siz bizdə olarkən görmüşdür deyətə uğurlar. Bəli, Əli Hüseyn müəllim, mən xatırlayıram. Sizin qardaşınızı da biz görüşdük, sizlə də deməli, sizin oğlunuzu da görüşdük. Yolda xatırlayıram, qeyd eləmişəm. Hətta həmin yolun küçənin də sizin atanızı, mərhum atamızın adına olmasına bağlı biz müzakirələrimiz də olmuşdu. Ona görə nəzərimdədir, qeyd eləmişəm, hamısı planlı formada, yəni bütün məlumatları mən artıq bildirmişəm. Bütün məlumatları mən aidiyyəti qurumlara bildirmişəm, amma yenə nəzərimdə saxlayıram, nəzərimdə saxlayıram, mütəmadi olaraq xatırlatmalar edirəm. Qara Qarayev, salam Kamal müəllim, gördüyünüz işlərə görə sizə çox təşəkkür edir, əsasən də 12 şagirdin universitet hazırlığını özləri görə. Bir də Yenikət kəndində internetin olmaması ilə əlaqədar Rabitə Nazirinə və kəndimizdə bankomatın olmaması ilə müraciətimizə maraqlanmağınızı xahiş edirəm. Yaxşı, nəzərimdədir, bu internet ümumi problemdir. Telefon xətləri və internet xətləri ümumi problemdir və bununla da bağlı artıq alternativ təkliflər üzərində biz düşünürük, çalışırıq və ümid edirəm ki, qısa zaman ərzində sizin hər birinizi məmnun salacaq həm deməli, maddi baxımdan, yəni ki, daha səmərəli bir təkliflərlə bağlı çıxış eləyəcəyik.
İntiqam Abdullayev. Salam Kamal müəllim, necəsiniz? Sabirabadın bir çox problemi çoxdur. Problemlərdən biri də Qalağayın kəndinin internet xəttidir. Artıq 7 ildir bu problemlə bağlı Aztelekom'a müraciət etmişəm və nazirlikdə görüşdə oldum, amma nəticə olmadı. Bu məsələ ilə bağlı nə deyə bilərsiniz? Artıq qeyd elədim. Salih Hüseynov, salam yenə də mənəm, gələcəyən gənclərindir, gənclərimizə böyük diqqət və qayğı göstərmək lazımdır. İnşallah sizinlə görüşəndə bütün təkcə məsələlər haqqında danışarıq, Allah razı olsun. Allah sizdən razı olsun, inşallah görüşəndə ətraflı bütün təkliflərinizi danışarıq. Rəvan müəllim, inşallah proqramların tərtibatında və saytların hazırlanmasına mənə güvənə bilərsiniz. Bundan əlavə digər rayonları da cəlb edə bilərik. Bir gün əlaqə saxlayıb ətraflı müzakirə edək. Bu məsələni bir mərkəz yaradıb, istər dövlət qulu, istərsə də MİQ təlimlərinə dəstək verə bilərik. Çox sağ olun. Cavid Abdullayeva. Bu kimdir? Cavid Abdullayev. Sonra rəvam əlim. İnşallah insanları maraqlandıran suala cavab verir. Ona görə aydındır. Artıq hesab edirəm ki, yəni bəzi məsələləri biz işıqlandıra bildik. Bir saniyə, yeni rəy gəldi. Aysu xanım, çox təəssüf ki, sizə şəxsən yolladığım rəsmi olaraq məktubu Səttar bəy deməli, heç sizə məlumat vermədi. Xahiş edirəm, bu mesaja diqqət edin. Sizi şəxsən özünüz olaraq mənimlə şəxsi söhbət edəsiniz. Mən sizin müraciətinizdən məlumatım var. Ümumiyyətlə qeyd edirəm ki, mənim köməkçilərim bütün daxil olan müraciətləri şəxsən mənim özümə təqdim edirlər. Çünki mən özüm onu imzalayıram. Mən diqqətlə maraqlanıram. Və mən bildiyim qədər siz Sabayların ərazisində yaşayırsınız. Və sizin müraciətiniz baxmayaraq mənim dairəm deyil. Yəni sizin rayonun millət vəkili başqa bir insandır. Amma mən həmin müraciəti də aidiyyət hüquq mühafizə orqanlarına göndərmişəm. Əsədli Əsəd. Salam Kamal müəllim. Xahiş edirik, Sabirabadın daxili küçələrinə əl gəzdirsələr yaxşı olar. Rəsulurza küçəsi bərbaddır. Mirəliyev Fərid deməli. Salam Kamal müəllim. Mən Sabirabad rayonunun Xəlfəli kəndinin bizim kəndində internet xətti yoxdur. Xahiş edirəm, məsələni işıqlandırasınız. Və əsasən gördüyünüz kimi, deməli, rayonun əsas problemlərindən biri, yəni mən elə hesab edirəm ki, işlə bağlıdır. Deməli, iş imkanlarının təmin edilməsi, eyni zamanda mövcud olan işlərə, vakansiyalara uyğun kadr potensialının hazırlanmasıdır, birinci. İkinci, insanları əsasən narahat edən yolların, bəzi yolların, ara yollarının təmirsiz olmasıdır. Üçüncü məsələ isə internetin artıq, çünki bir neçə kənddə internet yoxdur, telefon xətti yoxdur. Əlbəttə, insanlar artıq başqa müasir dövrdür, insanlar artıq televiziyaya baxmır. İnsanlar artıq YouTube-dan və ya müxtəlif kanallardan məlumat alırlar. Ona görə yəni, internet məsələsi çox qısa zamanda həll olunmalıdır. Bununla da bağlı bizim müvafiq işlər gedir. Artıq yeni suallar. Qafqaz Xankişiyev. Salam, sizə necə görüşüb söhbət etmək olar? Müraciətinizi bax, Facebook-da yaza bilərsiniz. Eyni zamanda mənim köməkçi mənə əlaqə saxlaya bilərsiniz. Və eyni zamanda, deməli, info.meclis.gov.az-a da göndərə bilərsiniz rəsmi formada və mənlə şəxsən də görüşmək üçün rayona gələndə mən gəlməmişdən qabaq məlumat verirəm, rayona da görüşə bilərik. Aysu, sizin yaddaşınız mükəmməl, təşəkkür, amma yenə də sizinlə bölüşmək istəyirəm bəzi dialoqları. Aysu xanım, xahiş elə, mən artıq yəni, hüquqşünas kimi yox, millət vəkilini fəaliyyət göstərirəm. Sizin müraciətinizi mən qəbul edədim. Müraciətinizi qəbul etdikdən sonra mən də aidiyyatı qurumlara göndərmişəm. Və ümid edirəm ki, sizin müraciətiniz müsbət həll olunar və xahiş elə bu barədə sizi təmsil edən, sizin rayonunuzu təmsil edən Milli Məclisin deputatına müraciət edəsiniz. Elnur Əhmədov. Kamal müəllim, Quruzmaz Sovetliyində yerləşən xəstəxana haqqında maraqlanın. O xəstəxanada kimlərsə tibb məntəqəsini çevirmək istəyir. Burada məlumdur ki, tibb məntəqəsini çevirsə çox sayda insan işsiz qalacaq. Qəzli, Yenikənd, nə olar, Qaraqaşlı, Quruzma və ətraf rayonlarında bir saniyə. Deməli, Qəzli, Yenikənd, Qaraqaşlı, Quruzma, ətraf rayonlarından ora gəlir müalicə və müalinə olunur. Bu məsələ ilə xahiş edirik, maraqlanırsınız, bu öz başlanğının qarşısını alınması köməkli göstərirsiniz. Bunu sizə 5 kənd gənclərin və saqqalar adına bildirdim. Deməli, Quruzma Sovetliyində yerləşən, qeyd edəyim.
qeyd elədim. Daha sonra Nail Babayev, sizdən xahiş edirəm, Sabirabad rayonunun, Sabirabad şəhərinin təhsil sistemində maraqlanırsınız. Mütəmadi maraqlanıram və inkişafınla bağlı nə imkan varsa, nə dəstək lazımsa göstərməyə çalışırıq. İşıqlandırdığınız üçün təşəkkür. Bankomat da yoxdur. Xahiş edirəm, məsələni işıqlandırasınız. Zamir Əzimov. Bu yanaşma düz deyil. Çox sağ olun ki, bizlər üçün zamanınızı ayırıb deyə bilərsiniz ki, vəzifə borcunu. Amma neçə nəfər millət vəkili adını haqq edir? Kamal Cəfərov işin haqqını verir. Çox sağ olun, Zamir. Aydındır. Artıq salam Kamal müəllim, Şahin Əhmədov. Sabirabad rayonunun Şərifzadə küçəsində internet yoxdur. Bununla bağlı nazirlikdə müraciət etmişəm. Xahiş edirəm köməyi göstərsiniz. Görürsünüz, artıq müraciətlərin əksər hissəsi üç hissədən ibarətdir. İş, ikinci deməli ara yolların təmiri, kəndlər arası yolların təmiri, üçüsü internetlə bağlıdır. Və hesab edirəm ki, həmin internet problemi daha tez həll oluna bilər. Çünki artıq müasir informasiya texnologiyaları kommunikasiyası bunu bizə imkanı yaradır. Və biz artıq müvafiq şirkətlərlə də eyni zamanda qurumlarla danışırıq ki, misal üçün, hansı rayonda hazırda xətt çəkmə imkanı yoxdursa, həmin rayona internet xəttinin çəkilənə kimi, müvafiq tədbirlər görünə kimi fiber optik və daha sürətli internet xəttinin çəkilməsinlə bağlı işlər görülə bilər. İlkin Cəfərli, qazimizlə bağlı yazını niyə oxumadınız? İlkin müəllim, hər hansı bir məlumat gəlməyib, qazimizlə bağlı məlumat mənə gəlməyib, burada görsənməyibdir. Vəziz Sabirabadlar, hesab edirəm ki, fəaliyyətimlə bağlı məlumatı, geniş hesabatı paylaşmışam. Düzdür, çalışıram etimadınıza layiq olum, ancaq görülən işlər var, görüləsi işlər də çoxdur. Tədbirlər görülməlidir. Eyni zamanda rayonda həm kənd təsərrüfatının inkişafı, həm təhsil səviyyəsinin artırılması, həm kadr potensialının artırılması, eyni zamanda təhsilə olan marağın artırılmasını bununla bağlı tədbirlər sistemli formada görülməlidir və bununla bağlı mən də Milli Məclisin deputatı olaraq, sizin millət vəkiliniz olaraq bunu da adeti qurumlarla mütəmadi olaraq əlaqə saxlayıram, danışıram. Vüsal Əhmədov, salam Kamal müəllim. Xahiş edirəm, Sabirabad rayonunun Kürqırağı yolunun yenidən qurulması məsələsini qaldırasınız. Qafqaz Xankişiyev, xəstəxana Qəzli kəndində yerləşir. Onu dəyişib məntəqə ediblər. Xahiş edirəm, məsələ ilə maraqlanarsınız. Yaxşı, Quruzmaydı, demək Qəzlidədir. Yaxşı, mütləq maraqlanacağım. Canlı yayımda iştirak edən hər bir kəsə təşəkkür edirəm. Sonuncu bir rəy gəldi, istəyirəm onu da oxuyayım. Salam Kamal müəllim. Hər bir kəsə çalışmalıdır ki, hər hansı rayonu təmsil edirsə, oradakı qazilərimizə maraqlansın. Tam haqlısınız, razıyam sizinlə. Ona görə ki, mən özüm də hərbi vəziyyət imkan vermədi ki, biz şəhidlərimizin dəfnində iştirak edə bilək. Amma bununla yanaşı, mən dəfn günü hər bir ailənin əlaqə saxladım və daha sonra da mən hər birindən deməli, evlərinə getdim, ziyarət elədim, onların müəyyən problemləri var idi, həllinə nail olmağa çalışdım. Amma yenə deyirəm, bu mütəmadi diqqət yəni, həmişə lazımdır, yəni bu bir dəfə oldu yox. Eyni zamanda qazilərimizə də telefon əlaqəsi yaratmışam və növbəti mərhələdə onların ailələrinə gedəcəm, onları ziyarət eləyəcəm və artıq onları narahat edən problemlərin həllinə nail olmağa çalışacağım. Çünki mənim dairəmdə 14 şəhid ailəsi vardı, mən artıq rayondan 2 dəfədən sonra, qayıdandan sonra məndə 36 problemlə, 36 müxtəlif xayiş, müxtəlif formatda yəni onları narahat edən məsələlərlə qayıtdım. Ona görə həmin məsələlərin isə həlli vaxt tələb edir və aidiyyəti qurumlarla danışırsan, işlə bağlı və müvafiq strukturlarla bağlı, yəni yaşat fondundan görüş keçirdi. Yəni bunlar hamısı vaxt tələb edir. Ona görə istəmirəm ki, sadəcə görüş xətrinə görüş olsun. Görüşürəm və ondan sonra çalışıram ki, problemlərin həll eləyim və ikinci mərhələdə, yəni artıq bu həftə gələndə vətəndaş qəbulundan sonra istəyirəm ki, artıq mənim dairəmdə olan 41 qazidən heç olmasa ən azı bir 15 dənə qazidən görüşüm və 3 mərhələdə artıq qazilərlə görüşlərimizi bitirim və onların problemlərinin həllinə başlayım. Nahilə Hüseynova, salam Kamal müəllim, təsadüfən gördüm və canlıya qoşuldum. Çox sevindirəm ki, sizin kimi əhalinin problemi dinləyib, kömək edən millət vəkili var. Çox sağ olun, hörmətlə Nahilə Belçikadan. Mən Nahilə xanımı yaxşı tanıyıram. Bu Qarabağ müharibəsi zamanı, ikinci Qarabağ müharibəsi zamanı, mən eyni zamanda bildiyiniz kimi Belçikada dostluq, Azərbaycan-Belçika parlament arası dostluq qrupunun rəhbəriyəm. Və həmin çərçivədə, deməli,
bir siyasi partiya var idi və onun millət vəkili, Belçikalı millət vəkili Koyim Metsu. Biz onunla canlı görüş elədik, çünki onun təmsil etdiyi partiya adətən ermənilərin xeyrinə olan məsələlərdə aktiv iştirak edirdi və biz də öz narazılığımızı bildirirdik. Və həmin Zoom görüşdə, Google görüşündə Nailə xanım da iştirak edirdi. Nailə xanım, mən xatırlayıram, Azərbaycandan köçüb Belçikaya, orada fəaliyyətlə məşğuldur. Mən bildiyim qədər təhsil sistemində çalışır. Və xatırlayıram, sizə də salam olsun Nailə xanım. Günay Sunmun Hacıyeva, salam Kamal müəllim, qazilərin sənədlərin vaxtında göndərmirlər. Tanıdığım qazi var, Göygöldə sənədi tip... itib, əslən xaçmazın sənədləri göndərmirlər. Yaxşı, mən qeyd eləyirəm bu məlumatları. Mən ümumiyyətlə belə hallar olur, razıyam. Misal üçün, şəhid ailələrlə bağlı da, misal üçün, üçündə ölüm kağızı gəlməmişdi. Mən artıq Müdafiə Nazirliyindən danışandan sonra dərhal onları tez bir zamana təmin edim. Misal üçün, bəzən ölüm kağızı vardı, 10 günü gəlməmişdi, 15 günü gəlməmişdi. Bəzən əmək haqqı məsələsi var idi. Çatmamışdı, ancaq onları artıq telefon əlaqəsi yaratdıq hökumət rabitəsindən sonra. Artıq bütün mənim dairəmdə olan bütün şəhid ailələrinin hər birinin ölüm kağızı çatıbdı və qazilərimizin də hər hansı bir aktiv şikayət daxil olunubdur. Yəni, qısa zamanda da onlarla maraqlanacağım. Hər hansı bir onların çatışmaya sənədləri varsa, onları tez bir zamanda əldə etməklə bağlı nə imkan varsa, nə güc varsa, nə eləmək mümkündürsə, hamısını edəcək. Deməli, Məhərrəm Tağıyev. Müəllim, mən haqqımı almadım, 190 manatımı özümdə işsiz idarəsindən qovdular. Məhərrəm müəllim, xahiş eləyəm qeyd eləyin nə məsələdir. Mən bu barədə maraqlanaram. Xahiş eləyəm qeyd eləyin. Ətrafı mənim inboxuma yazın nə məsələdir. Kərbəlayı Mehralıyeva. Həbbə xanım, sizə də salam olsun Sabirabaddan. Digər bir məsələ isə elə Həbbə xanım gəldi, mən qeyd eləyim. Bəzi halda mənə müraciətlər daxil olur vətəndaşların. Mənzil şəraitinin yaxşılaşdırılmasından bağlı, sosial vəziyyətinin, mənzil şəraitinin yaxşılaşdırılmasından bağlı. Ancaq onu qeyd edeyim ki, mən həmin müraciət mənə daxil olduğu təqdirdə mən onu göndərəm aidiyyatı qurumlara, yəni bununla da məşğul olan qurum icra hökumətidir. Və sonra da ümumi problemləri ümumiləşdirib icranla bağlı, icra qanadınla bağlı məlumatları da əlbəttə həm Nazirlər Kabinetinə, həm Prezident Administrasiyasına təqdim edirəm. Yəni, Həbbə xanım, sizin müraciətləri olub, biz Həbbə xanım, mən evində dolmuşam, dəfələrlə görüşmüşük, telefon əlaqəsi yaratmışıq və onun mənzil şəraiti heç də yaxşı deyil. Ona görə mən də onun müraciətini aidiyyatı qurumlara göndərmişəm və ümid edirəm ki, tez bir zamanda həll olunar. Çox sağ olun, təşəkkür edirəm. Və hesab edirəm ki, artıq... Maksimum, bütün sualları oxudum, şərhləri oxudum, rəyləri oxudum, bütün suallara cavab verməyə çalışdım. Canlı 25-dək edən hər bir şəxsə təşəkkür edirəm və ümid edirəm ki, gələnəki hesabatım daha geniş olacaq, gələnəki hesabatım daha çox faydalı işlərlə tərtib olunacaq. Ona görə hər bizə təşəkkür edirəm və çalışacağım ki, həmişə çalışıram ki, sizin etimadınıza layiq olun. Çox sağ olun.